بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله نبينا محمد وعلى آله وصحبه أجمعين. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. Allah subhanahu wa ta'ala, həmd olsun ki, Allah subhanahu wa ta'ala öz mərhəmətini bizdən əksik etmir. Həqiqətən də Allahın mərhəməti, rəhməti hər bir insan üçün vacibdir. Və biz müsəlmanların Allah subhanahu wa ta'alanın qarşısında bu neymətlərə görə yeganə olan borcumuz ona şükür etməkdir. Və Rəbbimizə olan şükür həm dilimizdə, həm əməlimizdə olmalıdır və təbii ki, həm də qəlbimizdə. Və bütün bunların hamısı Allah subhanahu wa ta'alanın verdiyi nemətlərin müqabilində cüzi bir şeydir. Yəni, biz əgər Allahın bizə bəxş etdiyi o qədər nemətləri qarşılamaq istəsək, biz bunu bacarmarıq. Yəni, biz aciz qalarıq. Çünki bizim etdiyimiz, dilimizlə dediyimiz şükür, əlhamdülillah deyirik. Qəlbimizdə o nemətləri etiraf etməyimiz və əməlimizdə yaxşı işlər görməyimiz bu nemətlərin qarşılığını verməyi müqabilində çox cüzi bir şeydir. Yəni, onun əvəzini verə bilməz. Yalnız Allahın mərhəməti ilə, Allahın rəhməti ilə, Allahın mərhəməti ilə biz bu nemətlərin şükrünü ödəyə bilərik. Yəni, insanlar çalışmalıdır ki, Allahın subhanahu wa ta'alanın mərhəmətini qazansınlar ki, Allahın mərhəmətini qazansınlar ki, Allah Taala da onlara o verdiyi o nemətlərə görə onların şükrünü qəbul etsin. Yəni, onlara verdiyi nemətlərə görə xeyir dua versin. Və həqiqətən də bir müsəlman üçün Allahın bir bəndəsindən razı qalmağından böyük nemət yoxdur. Allah Subhanahu Wa Taala'nın ən çox sevindiyi və ən çox sevdiyi bir məqam da bəndəsinin Allahdan mərhəmət istəməsi və Allahın da onu bağışlamasıdır. Və biz Qur'an-ı Kerimi açıb oxusaq, Qur'an-ı Kerimdə bütün surələrin başlığında gəlir Bismillahirrahmanirrahim. Yəni, hər bir surənin başlığında bu kəlmə gəlir. Bismillahirrahmanirrahim. Rəhman və rəhim olan Allahın adı ilə. Allah subhanahu wa ta'ala uca yaradan olaraq 7 qat səmanın üzərindən bu kitabı vəhy eləyəndə bu kəlmələri əbəs yerə hər surənin əvvəlində deməyib. Ona görə bu kəlmələri deyib ki, biz müsəlmanlar dərk edək ki, başa düşək ki, həqiqətən Allah Taala bağışlayan da və rəhmədəndir. Allah Taala mərhəmət sahibidir. Və o mərhəmət sahibini verdiyi nemətlərə görə sevmək lazımdır. Və qoyduğu qadağalara görə ondan çəkinmək lazımdır. Belə olan halda hər bir insan Allahın ona verdiyi nemətlərə görə Allahın qarşısında şükür etməyə məcburdur. Və Allah hər kəsə ömür verir. İnsan var 10 il yaşayır. İnsan var 20, 30, 40, 50, 60, 100 il yaşayır. İnsan var 150 il yaşayır. Hər insan yaşadığı müddət ərzində Allahın ona verdiyi ömrə görə, Allahın ona verdiyi o bədən sağlamlığına görə, ailəyə, övlada, uşaqlara, mala, dövlətə görə hər bir insan Allaha şükür etməlidir. Hansı bir atanın xoşuna gələr ki, o ata övlad böyütsün, övlad böyüyüb başa çatsın, boya başa çatsın, sonra gəlib atasının üzünə ağ olsun, atasının üzünə qayıtsın, atasına qarşı nankor olsun. Bunu hansı validin xoşlayar? Heç bir validin bunu xoşlamaz. Əksinə, hər kəsə xoş gələr ki, onun övladı itaətkar olsun, sözə baxan olsun, xeyirli övlad olsun, atası onu görəndən bir şey sevinsin. Əlbəttə. Və belə bir halda, indi siz təsəvvür edin ki, Allah Taala bizi yaradıb, bizə bu qədər nemətlər verib, bu qədər nemətlər bəxş edib bizə və biz də çalışmalıyıq ki, Allah Subhanahu wa Taala'nın o sevdiyi bəndələrindən olaq. Allahın bizə buyurduğu əmrləri və qoyduğu qadağaları
nəzərə alaq və bununla yaşamağa cəhd edək. Çünki həqiqətən də böyük xeyir və bərəkət bundadır. Və biz baxsaq, dünyaya gözümüzü açıb baxsaq, görərik ki, müdrik insanlar, ağıllı insanlar, elm daşıyan insanlar, yəni elmin dərinliyinə gedən insanlar hamısı gəlib İslama yönəlirlər. Ona görə ki, onlar dərinliyə getdikcə elmin dərinliklərinə İslamın həqiqətlərini daha da yaxşı başa düşürlər. Və biz müsəlman olara şükür etməliyik Allaha və bu nemətin qədrini daha çox bilməliyik və bu, biz bu neməti sevməliyik. Və həmçinin çalışmaq lazımdır ki, müsəlman xeyirli insan olsun. Və biz bir xeyir iş görəndə, bir yaxşılıq eləyəndə onu Allah üçün etməyə çalışmalıyıq. Allah üçün etməyə çalışmalıyıq. Qarşımızdakı kim olduğuna görə yox, yəni yaxşılıq elədiyin insanın kimliyinə görə yox. Kimin üçün yaxşılıq etdiyinə baxmalısın. Və mən bu xüsusda Peyğəmbərimizin sallallahu aleyhi ve səlləmin çox gözəl və möhtəşəm bir hədisi var ki, onu xatırlatmaq istəyirəm. Demək, Əbu Hüreyra radiyallahu anhu deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi ve səlləm buyurur ki, bir gün bir kişi niyyət eləyir, deyir ki, mən bu axşam gedib sədəqə verəcəm. Yəni, Allah üçün kiməsə əl tutacam, yəni əlində bir məbləğ var, gedib bunu sədəqə verəcəm. Gedir sədəqəni verir, səhər açılanda eşdi ki, cəmaat deyir ki, bəs axşam kimsə məsəl üçün filan kəsə oxşuyurdu, gətirib oğruya sədəqə verib. Bu adam deyir ki, ya Rabbim, sənə şükürlər olsun, amma mənim sədəqəm getdi, oğruya qismət oldu. Deyir ki, bu axşam da sədəqə verəcəm. Mütləq sədəqə verəcəm bu axşam. Və axşam təzdən çıxır bir ehtiyacı adam axtarır ki, ona sədəqə versin. Bu dəfə isə zinakara rast gəlir. Amma bilmir zinakardır. Ona sədəqə verir ki, Allah üçün buna sədəqə verirəm. Səhər açılanda insanlar danışırlar ki, bəs filan kəs bəs zinakara sədəqə verib. Yəni, onun sədəqəsi gedib zinakara çatıb. Və həmin insan yenə Allaha həmd edir, amma məyus olur. Ki, axı, mənim bu zəhmətlə qazandığım təmiz pul getdi, filan kəsə qismət oldu. Sonra deyir ki, bu axşam yenə də sədəqə verəcəm. Və bu dəfə çıxır sədəqəsini adam axtaranda, tanımadan, bilmədən varlı bir insana verir. Yəni, imkanı olan, ehtiyacı olmayan bir insana verir sədəqəsini. Və sonra Allah subhanahu wa ta'ala onun bu məyusluğunu görəndən sonra ona yuxuda göstərir ki, deyir ki, sənin oğruya verdiyin sədəqə ona görə idi ki, oğru oğruqdan əl çəksin. Sənin zinakara verdiyin sədəqə ona görə idi ki, o zinakar ehtiyacından gedib zina eləməsin, o yoldan qayıtsın. Və sənin varlı insana verdiyin sədəqə isə ona görə idi ki, o varlı insan ibrət alsın, sənin ona sədəqə verməndən ibrət alsın və o da sədəqə verməyə cəhd eləsin. Və bu hədis səhih hədisdir, Peyğəmbərimizin sallallahu aleyhi ve səlləmin hədislərini nəql edən iki səhih kitabda, yəni Buxari və Müslimdə nəql olunan səhih bir hədisdir. Və burada Peyğəmbərimiz sallallahu aleyhi ve səlləm bizə nəyi öyrədir? Peyğəmbərimiz sallallahu aleyhi ve səlləm bizə öyrədir ki, müsəlman o kimsədir ki, qarşısındakı insanın kimliyinə baxıb yox, o kimin üçün yaxşılıq etdiyini düşünməlidir. Ona görə də bizim hər birimiz bir yaxşı iş görəndə, bir yaxşı əməl görəndə onu kimin üçün etdiyimizi düşünməliyik. Yəni, Allah üçün düşündüyümüzü Peyğəmbər sallallahu aleyhi ve səlləm bizə buyurur ki, bunu düşünün. Və önəmli olan da budur ki, dəyərli qardaşlar, biz bir şey eləyəndə, bir yaxşılığı eləyəndə onu Allah subhanahu wa ta'ala üçün eləyək və onu qəbul eləyən də Allah subhanahu wa ta'aladır. Və onda nə qədər xeyrin olacağını isə Allahdan başqa heç kəs bilib dərk eləyə bilməz. Ona görə də hər bir müsəlmanın
həyatı belə olmalıdır. Və möminin həyatı Allah Subhanahu Taala'nın oxşatdığı kimi bir sümbül dənəsi kimidir. Bir sümbül dənəsi kimidir. O bir torpağı dənə torpağa düşərsə ondan bir neçə dənə sümbül çıxar. Bir dənədən bir neçə sümbül çıxar. Və çıxan sümbüllərdəki buğdaları əksən daha çox çıxar. Və beləcə böyük bir zəmin tarla əmələ gələr. Mömin də belədir. Mömin də insanlara, ətrafındakı insanlara xeyirli, bərəkətli insan olmalıdır. Və Allah Subhanahu Taala bizi buna çağırır. Dinimiz bizi buna çağırır ki, insanlara, cəmiyyətə, ətrafınıza xeyirli və dəyərli insanlar olun. Və həqiqətən də ucalıq da, gözəllik də bundadır. Allahdan diləyir ki, Allah Subhanahu Taala bizim qəlbimizi İslam'a, dinimizə bağlasın. Amin. Həqiqətən də qəlblərimizin dinimizə bağlanması, bizim dinimizi sevməyimiz, Peyğəmbərimizi sevməyimiz, onun əmirlərini sevməyimiz, onun qadağalarından çəkinməyimiz bizim üçün ən böyük xoşbəxtlikdir. Həqiqətən də bundan böyük xoşbəxtlik yoxdur və Allah da bizi bu yöndə sabit qədəm etsin. Və Allah Subhanahu Wa Taala xeyirli və bərəkət etsin. Allah Subhanahu Wa Taala bu ailə quran tərəflərin gözəl, xeyirli, bir-birinə dayaq olan qohumlardan etsin. Və Allah Subhanahu Wa Taala Peyğəmbər s.ə.v. duası ilə Barakallahu ləyk və barakaləyk və cəmə bəynikumə fi xeyr. Yəni Allah Taala sizin evliliyinizi xeyri və bərəkət etsin. Biz də bu duanı edirik və inşallah indi kəbin kəsərik Allahın köməli ilə və hər iki tərəfdə halallaşarlar və onunla da kəbin tamamlanmış olar.